bizimledir. Gelin birleşek. Menleri biz birileri yüz elemeydin bu vaxtı. Birleşek. Ne kadar ayrı topa topa duram bizi kova topa. Gelin birleşek. Tüm fərdliler beş fərdli parmaq ama yumruq bir. Gelin birleşek. Yumruqları kaldırın. Gelin birleşek. Gelin birleşek. Mənləri biz birləri yüz eləməyin indi vaxtı birləşək. Nə qədər ayrı topa topa, hamı bizi qova qova. Gəlin birləşək, bütün fərqlilər, beş fərqli barmaq ama yumruq bir. Gəlin birləşək, yumruqları kaldırın, gəlin birləşək. Fransa, erməni lobisinin güclü olduğu bir ölkə. Və erməniləri dəstəkləyib, bu da sübut olundu. Minsk qrupunun fəaliyyətindən danışmayacağım, yetərincə danışıldı. Əgər ermənilər Qarabağda dövlət elan edirlər və orada yaşamaq iddiasındadırlarsa, nədən bütün fabrik və zavodları, yolları söküblər, evləri, hətta bizim məzarlıqda başdaşını belə qoymayıblar, bir tarixi abidə qoymayıblar. İnsan əgər orada yaşamaq hissi varsa, İstəyi varsa burada abadlaşdırmalıdır. Mən təkcə bunu deyəcəm, çox danışmaq istəmirəm. Sadəcə bu bizim hissiyatımıza toxunur və ermənilər tarixdən dərs almadılar. 1918-ci ildə də Laçının Zavuq dərəsində bunlar süquta uğradı və bugün də sentyabrda 100 ildən sonra yenə də biz bu savaşı təkrar etmək məcburiyyətində qaldıq. Diqqətinizə görə sağ olun. I'd like to express my gratitude to all the guests and media members here, also some people from Sweden. Trots att det finns FNs och WHO, Världshälsoorganisationens speciella beslut om situationen i de konfliktområdena i världen under rådande pandemin, fortsätter Armenien sina provokativa attacker mot Azerbaijan. Armenien genom att fortsätta skapa farligare situation i regionen bryter mot mänskliga rättigheter till normala liv, till att leva. Armeniens aggression och ytterligare ockupationsförsök mot azerbaijanska territorium måste stoppas. Vi hänvänder till svenska staten, världssamfundet och internationella organisationer att uppmana den armeniska staten att stoppa sin aggressiva politik och att lämna omedelbart de ockuperade azerbaijanska territorierna och att armeniska regeringen följer de internationella lagar och normer angående territoriella helhet. Efter 28 års tystnad från alla internationella fredsorganisationer, från FN, från EU och andra länder och organisationer börjar Armenien ett nytt krig mot Azerbaijan, en ny ockupationsplan tillsammans med sina allierade. Ett nytt krig mellan Azerbaijan och Armenien kan ge start till nya stora konflikter och oroligheter i Kaukasus. Vi vill att Sverige som ett fredvänligt land ska reagera tillsammans med andra europeiska länder och internationella fredsorganisationer att göra ansträngningar för att vidta nödvändiga åtgärder, genomföra brådskande åtgärder för att Armenien ska lämna ockuperade azerbaijanska territorium, Karabach, i sin helhet. Det nya krig som påbörjats av Armenien nu bevisar igen att det är staten Armenien som ockuperat azerbaijanska territorium, Karabach. Azerbaijanska folket hade tålamod i nästan 30 år och ville att konflikten löses på fredligt sätt. Azerbaijansk folk hade förtroende för internationella fredsorganisationer, för FN, för EUs fred- och säkerhetsråd. Och detta förtroende har azerbaijansk folk fortfarande. Svensk Azerbaycaniyanız koordinasyon rot. Mən Hamza təşəkkür edirəm gəlmisiniz dostlar, dəyərli dostlar. Bugün Azərbaycan üçün olduqca kritik bir zamandır və həm də fəxr edəsi bir zamandır. Çünki biz 26 il gözlədik, 26 il danışıqlar apardıq, 26 il bizim torpağımızı işğalamış insanlara insan dilində danışmağa çalışdıq, amma mümkün olmadı və sonda biz bir dövlət olaraq ərazilərimizi işğal eləmiş yad elləri o ərazilərdən qovmaq üçün hərbi hərəkətə başladıq və onların özünün aqressiyasından sonra, yəni ərazilərimizə bir daha basqınlarından, sivil insanların ölməsindən, öldürülməsindən sonra biz bir daha
nece diyorlar, Azerbaycan'ı korumak için, Azerbaycan'ı teröristlerden azad eləmək için biz demeli müharibə başlamağa məcbur olduq. Daha doğrusu müharibənin qonşuya cavab verməyə məcbur olduq müharibə yoluyla. Bilirsiniz ki, bu günləri deməli Qarabağa çoxlu PKK teröristləri yerləşdirilib və başqa yerdən gəlmiş teröristlər yerləşdirilib. Asala təşkilatı, terör təşkilatı dünya tərəfindən qəbul olunmuş ermənilər Asala təşkilatı bu günləri böyük fəaliyyətdədir Qarabağda. Ermənistan bugün Qarabağın arxasında gizlənərək bütün ordusunu Qarabağa yerdib Azərbaycana qarşı döyüşür. Yəni bu 30 ildir belədir və 26 ildir danışıqlar gedir, sühürlə danışıqlar gedir və bununla bağlı beynəlxalq ictimaiyyət deməli bunun qarşısını almağa çalışsa da ya buna deməli nail ola bilmir. Ona görə də bu günləri görürsünüz ki, ayın 27-sindən sentyabr 27-sindən başlayan bu savaş bu gün də davam eləyir və heç bir dünya ölkəsi, ölkələrindən heç biri bu gün Ermənistanı müdafiə eləmir. Hətta ən yaxın müttəfiqləri belə müdafiə eləmir. Çünki Azərbaycanın bugünkü ərazilərini müdafiə etməsi məcburiyyət qarşısında müdafiə etmədi. Ona görə dostlar, mən bura gələn təşkilatlarımıza çox təşəkkür edirəm və mən də mənsub olduğum Azərbaycan təşkilatının, deməli, İsveç Azərbaycan Federasiyonunun bəyanatını sizə oxuyacağım. Ondan sonra konferansımız, mətbuat konferansımız davam edəcək. İsveç Azərbaycan Federasiyonunun Qarabağda son hadisələr bağlı bəyanatı. İsveç Azərbaycan Federasiyonu Qarabağda yeni geniş miqyaslı savaşın başlanması, ona yönəlik münasibətləri və sorunun tarixi köklərini araşdıraraq aşağıdakıları bildirir. 1. Bugün Güney Qafqazda baş verənlər Rusiya İmperiyasının 300 illik işğalçılıq siyasətinin bir uzantısıdır. Xatırladaq ki, 1721-ci ildə 1-ci Piotrla İsveç arasında sülh müqaviləsi sonuncu Rusiya Baltik dənizinə çıxdı. Sonucu Rusiya Baltik dənizinə çıxdı. 1722-ci ildə 1-ci Piotr Qara dənizə və Xəzər dənizinə çıxmaq üçün Qafqazı işğal etməyə başladı. 1-ci Piotr 1724-cü il 10 fevral fərmanı ilə Rusiya imperiyasında erməniləri Azərbaycan torpaqlarına köçürmə və onlardan 5-ci qol kimi yararlanma siyasətinin əsasını qoydu. 2. Artıq 300 ilə yaxındır ki, Rusiya imperiyası 1-ci Piotrun siyasətini davam etdirməkdə və Azərbaycanla Gürcüstanı öz işğalı altında saxlamaq üçün Güney Qafqaza köçürdüyü ermənilərdə yararlanmaqdadır. SSR-i dağılarkən Rusiya öz müstəmləkələrini əldən buraxmaq üçün Azərbaycanda Qarabağ, Gürcüstanda Güney Ossetiya və Abxaziya, həmçinin Moldova. Bizimlə gəlin birləşək, mənləri biz birləri yüz eləməyinin vaxtı. Birləşək, nə qədər ayrı topa topa duram, bizi kova topa. Gəlin birləşək, tüm fərdlər, beş fərdli barmaq, amma yumruq bir. Gəlin birləşək, yumruqları kaldırın, gəlin birləşək. Gəlin birləşək, mənləri biz birləri yüz eləməyin indi vaxtı birləşək. Nə qədər ayrı topa topa, hamı bizi qova qova. Gəlin birləşək, bütün fərqlilər, beş fərqli barmaq, amma yumruq bir. Gəlin birləşək, yumruqları qaldırın, gəlin birləşək.